Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Rükudan sonra elleri bağlayıp bağlamamak meselesinde kardeş en doğru rey odur ki el mehlin arasında rükudan sonra eller tekrar sinede bağlanılmır. Çünkü bu ibadette müeyyen bir heyeti, müeyyen bir şekli formalaştırmaqdır. Ve tabi ki onun özü ibadet olduğuna göre müstəqil açıq-aşkar dəlil lazımdır. Açıq-aşkar dəlil lazımdır. Vail ibn Hucur radiyallahu anhunun ve başka bu mənada rivayet olunan hadislerde hansı ki gelir ki Peygamber sallallahu aleyhi ve sellem rukudan sonraki vəziyyəti, rukudan önceki vəziyyəti kimi olardı. Burada bir çox elm əhli deyir ki nəzərdə tutulan belin düzlüyüdür. Yəni qiyam şəkilidir. Qiyam şəkili. Ve burada evvelki kimi el bağlamaqdan getmir söhbət. Çünkü Peygamber sallallahu aleyhi ve sellem'in fikir verin namazın heyeti ile ilgili bütün meselelerinin cüz'iyyətlerine toxunulub. Barmağını necə tutub? Peygamber sallallahu aleyhi ve sellem barmağını tərpədib bir tərpətməyib bir. Ve Peygamber sallallahu aleyhi ve sellem səsli namazı necə oxuyub, səssiz namazı necə oxuyub. Oxuyarkən hətta gəlib ki Peygamber sallallahu aleyhi ve sellem saqqalı tərpənərdi. Yəni səssiz namazlarda Peygamber sallallahu aleyhi ve sellem oxuyurdum, oxumurdum. Bunu nədən bilirlər? Saqqalı Peygamber sallallahu aleyhi ve sellem arxadan baxanda tərpənərdi. Bilərlərdi ki Peygamber sallallahu aleyhi ve sellem oxuyur. Yəni namazla ilgili bütün cüz'iyyətləri, bütün təfsilatların hamısı gəlibdir. Əgər bu ibadət, yəni rükudan sonra əli sinədə təkrar bağlamaq olsaydı, heç olmasa bir yolla, bir sahabədən, hətta zəif yolun olsa belə rivayet olunmuş olardı. Şeyh Albani rahimehullah ona görə deyir ki, bu belə olmadığına görə əsl odur ki bağlanılmır. Çünki ibadəti xüsusiləşdirmək üçün dəlil lazımdır və açıq-aşkar dəlil lazımdır. Ona görə qardaşlar bu əli sinədə bağlamaq rükudan sonra Hənbəli məzhəbində məşhur rəydir. Lakin məsələnin sünnə olub sünnə olmamaq məsələsində madəm ki dəlil yoxdur açıq-aşkar, ona görə əli bağlamamaq daha salamatdır. Daha doğrudur inşallah əli bağlamaqdan. Allahu aləm. Və bu məsələnin ilgili tənbih etmək istəyirəm ki, yəni bir adam əlini sinədə bağlasa biz onu bidətçi kimi görməyə haqqımız yoxdur. Çünki böyük alimlər var, bunu tətbiq edirlər, həm də fətva verirlər. Lakin seçim, əgər məsələnin seçimini daha dəqiq hansı rəydir deyə bunu axtarırıqsa, təbii ki ikisindən bir rəyi hansı daha doğru olduğuna etiqad etməliyik. Ona görə ən salamatı burada əli bağlamamaqdır. Ən salamatı əli bağlamamaqdır rukudan sonra.